Salam əlşahicilər, bugün yeniden 5-sinin din testine bakacağız. Bugünkü mövzumuz NATO dedilerin vurulması ve bölünmesi olacak. A variantında birinci sual. Ulduzun əvəzini hansı rəqəm yazıqda 5 ulduz 62 ədədi 9-a bölünür. Bunu bilməyimiz için 9-a bölmə əlamətini bilməliyik. Ədədlə rəqəmlərin cəmləri 9-a bölünürsə, demək ki bu ədəd 9-a tam bölünür. Variantları bildir. Ulduzun yerinə qoyaq, variantımızı tapaq. Ulduzun yerinə 5 yazsaq, ədəddə olan rəqəmləri toplayaq. 6, 2, 8, üstünə 5, 13, üstünə 5, deməli, eləyəcək 18. 18 9-a bölünürmü? Bəli. Demək ki, variantımız olacaq A variantı. B variantı yoxlayaq. 5, 6, 2, eləyəcək 13, üstünə 9 gəlsə, eləyəcək 22. 22 9-a bölmədiyinə görə, ona görə variantımız yanlış olacaq. C variantı 2 yazsaq. 5, 2, 7, üstünə 6, 13, üstünə 2, 15. 15 9-a bölmədiyinə görə sevarətə uyğun gəlmir. 0 yazsa 5, 0, 5, üstünə 6, 11, 11 üstünə 2, eləcək 13. Deməli, devamlı yanlış olacaq. İkinci sualımız, 27 burasının x bərabərdir 108-ə. Vurub-vurub hasil, məhsulluğu tapmaq üçün hasili məlumluğa bölmək lazımdır. Yəni, x bərabərdir 108 bölünsün 27. X-imiz də bərabərdir 4-ə. Variantımız olacaq A variantı. Üçüncü sual, bölünən bölən qismət, bölünəni tapmaq üçün bölənin qismətə vurmaq lazımdır. 24 vurasın 72, y-in qiymətlə bərabər olacaq, deməli 1728. Dördüncü sual, ədədlərdən 3-ə və 5-ə bölünəni görsədim. Uşaqlar, bunu bilməyim üçün nəyi bilməliyik? Birinci növbədə 3-ə və 5-ə bölmə əlaməti. 5-ə bölmə əlaməti sonu 0 və 5-dən bitməlidir. 3-ə bölmə əlaməti isə 9-da olduğu kimi ədəddə rəqəmlərin cəmi 3-ə tam bölünməlidir ki, həmin ədəddə 3-ə tam bölünsün. Deməli, birinci növbədə nəyə baxaq? 5-ə. 5-ə bölməsi üçün yenidən deyirəm, son 0 və 5-də bitməlidir. A variantından 4-dən bitib, uyğun olmayacaq. D variantından 3-dən bitib, bunlar 5-ə bölünməyəcək. Deməli, yerdə qalanlar 5-ə bölünəcək. Amma təkcə bizə 5-ə bölmə lazım deyil. 3-ə bölmə əlaməti də lazımdır. 3-ə bölmə əlaməti isə ədəddə rəqəmlərin cəmi 3-ə bölünməlidir. Yenidən deyək. B variantında 7, 0, 3, 5. Topazaq edəcək 15. 15 3-ə bölünə görə variantımız olacaq. B variantı. C-ni də yoxlayaq. 3, 0, 4, 0. Topazaq edəcək 7. 7 3-ə bölmədiyinə görə variantımız düzgün olmayacaq. 5-ci sual. Sinifdə şagirdlərin sayı 20-dən az deyil. Şagirdlərin 30-dan çox olmadığını bilərək. Bu məlumata uyğun olan 2 qat bərabərsizliyi görsədin. Bunu yenidən ifadə edib. Deməli, 20-dən az deyilsə, demək ki, 20-nin özü var, sadəcə 20-dən az deyil. Demək ki, nə olacaq? Y böyük bərabərdir 20-dən. 30-dan da çox olmadığı, yəni 30-un özü olacaq, sadəcə 30-dan çox deyil. Yəni, kiçik bərabərdir 30-dan. Variantımız olacaq C variantı. 6-cı sual. Bir digərindən 12 dəfə kiçik, fərqi 374 olan 2 ədədi tapın. Bir digərindən 12 dəfə kiçik idisə, demək digəri də bundan 12 dəfə böyük olacaq. Birinci ədəd, ikinci ədəd, birinə x yazsam, digəri 12 dəfə böyük olsa, olacaq 12x. Və bunların da fərqi 374-ə bərabərdir. Fərqi də deyəndə nə eləmək lazımdır, təbii ki, bilirik. Çıxmaq lazımdır, 12x-dən x-i çıxsaq, eləyəcək 374. 11x bərabərdir 374, x də bərabərdir, deməli 3, 33 çıxsaq, eləyəcək 34. X-i tapdıq 34-dür, variantda da var 34, bir də 408. Deməli, bu olacaq 34, 12-nin 34-də vursaq, eləyəcək 408. 7-ci sual, A və B ədədlərinin fərqinin 27 və M ədədlərinin cəminə hasili. Birinci növbədə tapacaq nə? A və B ədədlərinin fərqi. A çıxılsın, B fərqi. Azalan çıxılan fərq deyəndə, yəni uşaqlar, yəni buradan aldığım cavab, yəni bu şəkildə, fərqinin 27 və M ədədlərinin cəminə, 27 və M ədədlərinin cəminə, yəni buradan aldığım cavaba olan hasili. Bula bunun fərqi, buna bunun cəmi və onlar arasında qalan, belə deyəndə, A çıxılsın, B fərqi, 27 üstə gəlsin, M ədədin cəmi, onların da bir-birindən olan hasili. Demək, variantımız olacaq C variantı. 8. Qardaşın 208, bacısının 8 dəfə çox markası var idi. Yazaq. Qardaş yazaq, 1, bacı yazaq. Qardaşın 208,
Bazı ise 2 dəfə çox markası var. Yəni bunların 2 dəfə çox. Yazılacaq 208 burasın 2. 416 markası. Yuxarıda da yenidən yazaq markası. Uşaqlar hər səhifədə 12 marka olmaqla bütün markalarını albuma yerləşdirdilər. Bütün deyəndə, yəni həm qardaşın, həm də ki bacının, bacıda olan markaların cəmi başa düşülür. Yəni baxaq görə birinci növbədə qardaşla bacının cəmi nə qədər markası var? Yazaq 208. Deməli qardaşdadır, bacıda da var 416. Toplasaq bir yadda 1 2 624 cəmi marka var. Deyək ki bütün markaları hər səhifədə 12 marka olmaqla yerləşdiriblər. Markalar üçün neçə səhifə tutdu? Demək, ümumi məcəlləri mənim 624 markam varsa, hər səhifədə də 12 marka yerləşirsə, tapaq görək ki, bir səhifədə də 12 marka varsa, bölək ümumini 12-yə bölsək, taparıq ki, ümumi neçə səhifə tutub. 624-ü 12-yə bölsək, 5 dəfə 12 60, 24-ü də deməli 12-yə bölsək, eləyəcək 52 səhifə. 9-cu sual. Dokunu sualı uşaqlar. AB, AB üstü xət, çıxılsın AB üstü xət. Deyil, fərqi AB'dən, bizə deyil, fərqi AB üstü xət ədədən neçə dəfə böyükdür. Bunu uşaqlar, əslində bildiyiniz kimi 1000A üstə gəlsin 100B, üstə gəlsin 10A, üstə gəlsin 1B kimi yaza bilərik. Amma ən qısa variantı isə ədədi istənilən bir, iki rəqəm yazıb həll etmək mümkündür. Məsələn, A'nın yerine tutalım ki, A yazıram 4, B'nin yerine yazıram 3. Ədədini işləsək, yerini A'la B'nin yerine qoysaq, yazaram ki, 4, 3, 4, 3. Yəni, 4343, çıxılsın 43. Deyək ki, buradan alınan, deməli, alınan fərq AB üstü xəttə, yəni 43-dən neçə dəfə böyükdür. 4343-dən 43 çıxanda eləyəcək 4300. Deyək ki, 4300... AB üstü xəttdən, yəni 43-dən neçə dəfə böyükdür? Yazırıq 4300 bölünsün 43. Cavabımız olacaq 100 dəfə. Yenə deyirəm uşaqlar, bunu uzun yolla belə işləyə bilərik ki, məsələn, bunun açılışını bilirik. ABC üstü xətt yazaq. Yəni 100A üstə gəlsin 10B üstə gəlsin C. Bu üsundan da yaza bilərik. Yenidən deyirəm 1000A üstə gəlsin 100B üstə gəlsin 10A üstə gəlsin B. Çıxılsın 10A. Çıxılsın B kimi də yaza bilərik. Amma ən qısa variantı yerinə qiymətini qoysaq, bu vəziyyəti asan, tez bir şəkildə tapa bilərik. 10-cu sualımızda A-nı B-ni verib, burada da A-nı B-ni verib, 3-cü də həmçinin. 1-ci növbədə baxaq, 3256 var, 3256 var ikisində də. Burada 34 vurulsun 3256-dır, burada isə 43 vurulsun 3256-dır. Təbii ki, burada hansı böyük olacaq? 43 burası 3256. Çünki ikisi də eynidirsə, digər hansı böyükdürsə, deməli həmin ədəd böyük olacaq. Yazıram. A böyükdür B-dən. Burada 56-lar eynidir. 56-lar eynidir. Digər hansı böyükdürsə, deməli həmin ədəd də hasilə böyük olacaq. 4465 4356-dan böyük olduğuna görə yazacağam B böyükdür A-dan. Və yaxud da ki bu şəkildə yazaq, çünki variantımız o şəkildədir. A kiçikdir B-dən. Üçüncüdə 43 burasın, 32 burasın 56, B-də isə 32 var, 14 burasın 4, burasın 43. Burada isə uşaqlar, bax diqqətli olsaq, 43 var, burada da var. 32 var, burada da var. 56-nı sadəcə burada parçalayıb, 14 burasın 4 kimi yazıb. Yəni, belə deyim də, 56, ya 56 yazın, ya 14 burasın 4 yazın. Sadəcə bunların müqayisəsi, belə deyək, bir növ müqayisə kimi gelməz. 56 ilə 14 burasının 4-ün özünə bərabərdir. Demək ki, 32 var, var. 43 var, var. 14 burasının 4, 56-dır. Burada da 56 var. Demək ki, bu ədədən A ilə B bir-birinə nədir? Bərabərdir. Və yaxud da ki, 2 eyni ədəd bir-birinə bərabərsə, məsələn, 5-dən 5, 5-dən 5-i çıxsam 0, 9-dan 9 çıxsam eləyəcə 0. Yəni, A-dan da B-ni çıxanda canımız olacaq 0. İndi baxaq variantlara. 1, 2, 3. Birinci nə uyğun gəldi? A böyükdür B-dən. A bölüşdür B-dən. 1-ə uyğun gəldi D. 2-ə uyğun gəldi B bölüşdür A-dan. 2-ə oldu Y. 3-cü də A bərabərdir B-yə. B variantında var. Deməli, A çıxılsın B-də 0-ə bərabərdir. Həm də 3-cüyə uyğun olar A variantı.
Bir tane kaldı variantımız ne? Deməli A, B, C variantı. A ile B'nin hası 0'a beraberdi. Burada da variantımız yoktu. Ona göre de 1'e D, 2'ye Y, 3'e ise A ile B olacak.